Biləsivar rayon Təzi Yardım Şöbəsinin müdiri Abbasov Ülvi Məhrəmovla. Biləsivarda baş verən qəzilə əlaqədar olaraq müxtəlif bədən xəsarətli olan 13 nəfər şəxs Biləsivar rayon mərkəzi xəstəxanasına yerləşdirilmişdir. Xəstələr müxtəlif şöbələrdə zərərli olaraq xidmətlər göstərilmişdir. Qeyd etmək istəyirəm ki, xəstələrin hamısı kişidir. Xəstələrin hadisə yerində 2 nəfər dünyasını dəyişmişdir. Xəstələrin vəziyyətləri orta ağır qiymətləndirilir. Onlara hamısına zəruri tipik xidmətlər göstərilərək ambulator müalicəyə yazılmışdır. Çeviri ve Altyazı M.K.